Gədəbəy Gənclər İdman Klubunun 2019-cu ildə əldə etdiyi nailiyyətlərlə bağlı hesabat yığıncağı keçirilib. Toplantıda ötən ilin nəticələri müzakirə olunub, mərkəzi və idmançılara təltif edilib. Tədbirdə Gədəbəy və Gənclərin İdman İctimaiyyətinin, Gənclər və İdman Nazirliyinin nümayəndələri, müxtəlif idman federasiyalarının üzvləri, Paralimpiya oyunlarının qalibi Ramil Qasımov və digər qonaqlar iştirak edib. Toplantıda son illərdə Azərbaycanda idman inkişafı və kütləviliyin artırılması istiqamətində hərtərəfli addımların atıldığı, əməli fəaliyyət planının, dövlət proqramlarının uğurla icra olunduğu və görülən işlərin öz müsbət nəticələrini verdiyi vurğulanıb. İdmanın inkişafının rayonlarda da uğurla həyata keçirildiyi, bölgələrdə Olimpiya idman komplekslərinin tikilərək istifadəyə verildiyi bildirilib. Bu mənada Gədəbəy Gənclər İdman Klubunun fəaliyyəti də qeyd olunub. Klub 2017-ci ildə Tayqvanda üzrə 3-cü danqara kəmər ustası, bir çox respublika və beynəlxalq yarışların qalibi eyni zamanda mükafatçısı, hazırda isə məşqçi kimi fəaliyyət göstərən Beyrək Bağrov tərəfindən təsis edilib. Klubda müxtəlif yaş qruplarından olan 70-dən çox idmançı Olimpiya idman növü olan Tayqvandonun sirlərinə yələnir. Tayqvandoçular 2 il ərzində bir çox respublika və beynəlxalq əhəmiyyətli yarışlarda uğurla iştirak edərək medal və kuboklara sahib olublar. Gədəbəy idmançılarından Süleyman Həsənov Almaniyada Avropa birinciliyində bürünc medal layiq görülməklə rayon idmanı üçün tarixi nailiyyətə imza atıb. 2019-cu il bizim üçün çox uğurlu keçdi, çünki Gədəbəy Gənclər İdman Klubu olaraq artıq 36 qızıl medal, 27 gümüş, 52 bürünc medal, ümumilikdə 115 medalımız oldu. Bu da bizim üçün Gədəbəy tarixində ilk və yeganə klub olaraq tarixə düşdü və bu böyük bir qələbədir. Və inanıram gələcək üçün də qarşıda keçirilən möhtəbər yarışlarda idmançılarımız qalib gələcək. Burada medalların əyyarlarında Avropa Respublika mükafatçıları var. Bu da bizim üçün böyük qələbədir. Tədbirin davam edən hissəsində 2019-cu il ərzində davamlı olaraq uğurlu nəticələr göstərən idmançılar təltif olunub. Onlara fəxri fərman və digər həvəsləndirici hədiyyələr təqdim edilib. Bu tədbiri keçirməkdə məqsədimiz odur ki, hər il belə idmançıların yetişməsi üçün çalışaq və idmançılar burada yüksək əldə etmiş nəticələrini üzə çıxardaq və burada ilin idmançıları seçildi, ilin ən yaxşı, ən güclü idmançılarından 5 nəfərimiz oldu və bu da idmançıları sevindirir ki, gələcək yarışlarda yüksək səviyyədə hazırlaşsınlar. Gədəbəy Gənclər İdman Klubunun inkişafı istiqamətində dəstək verən şəxslər də unudulmayıb. O cümlədən Kəpəz televiziyasının əməkdaşları media dəstəyinə görə fəxri fərmanla mükafatlandırılıb. Azad Rəfi, İlçin Rəhimoğlu, Gədəbəy.